Avstraliya İranla münasibətdə tətbiq etdiyi qara siyahını genişləndirib. Ölkənin Xarici İşlər Nazirliyi fevralın 1-də Ukrayna ilə müharibədə istifadə edilən dronların Rusiyaya tədarükünə görə İrana qarşı əlavə sanksiyalar tətbiq etdiyini açıqlayıb. Bildirilib ki, adları qara siyahıya salınanlar pilotsuz uçuş aparatlarının istehsalı və tədarükünü həyata keçirən İran vətəndaşı olan 4 fiziki və 4 hüquqi şəxsdir. Qeyd olunub ki, tətbiq edilən maliyyə sanksiyaları Avstraliyanın indiyədək İran və Myanmadan insan haqlarının pozulmasına görə ayrı-ayrı fərdlərə qarşı elan etdiyi ən geniş tədbirlərdən biridir. Biz insan hüquqlarının müdafiəsi üçün diyalog və diplomatiyadan tutmuş sanksiyalara qədər öz dəyərlərimizə və maraqlarımıza uyğun şəkildə əlimizdə olan bütün strategiyalardan istifadə edirik, deyə Avstraliya Xarici İşlər Nazirliyinin bəyanatında bildirilib. Xatırladaq ki, daha əvvəl Amerika Birləşmiş Ştatlarının Ticarət Departamenti İrandan olan 7 təşkilatı Rusiya Silahlı Qüvvələrinə və onun hərbi sənaye kompleksinə yardım etdiyi üçün qara siyahıya daxil edib.